Azərbaycanın qəhrəman milləti. Bugün xalqımıza təhmil olunan fəqr, fəlakət, yoxsulluq, çətinlik hamısı İran Fars rejiminin ücbatındandır ki, bizim var dövlətimizi, mədənlərimizi, maliyyatımızı, pulumuzu, servətimizi çalıb, çapıb, aparıb bunları Lübnanda, Suriye'də, Əraqda, Yemen'də, Filistin'də və başqa yerlərdə fitnə, fəsad, terror yaradaraq xalqımızı zor və acınacaqlı durumda buraxmışdır. Məhz buna etiraz olaraq Güney Azərbaycan təşkilatlarının Əməkdaşlıq Şurası QATEŞ şənbə günü ayın 20'si axşam saat 4:30'da Güney Azərbaycanın bütün şəhərlərində, o cümlədən başkənt Təbriz, Urmu, Ərdəbil, Zəncan, Marağa, Mərənd, Xoy, Maçı, Salmas və digər şəhərlərimizin əsli xiyabanlarında, mərkəzlərində etiraza çağırır. Unutmayaq ki, bu etirazlara Azərbaycan simgəsi ilə, Azərbaycan bayrağı və bozqurd işarəsi ilə qatılmaq hər zamandan çox əhəmiyyət daşımaqdadır. Niyə? Çünki mürtəci qüvvələr, Azərbaycan düşmənləri, o cümlədən Pəhləvi demək sülaləsi, yəni Azərbaycanı qətlam eləyən, 30.000 Azərbaycanı qana büləyən cinayətkar şahın oğlu bugün bu iqtisadi etirazlardan istifadə eləyərək özünə məşruiyyət qazanmağa çalışır. Ki bizim millətimizdən qanuna əli batmışdır. Və yenə də eləcə də başqa mərkəzi İrançı qüvvələr, istərsə xalq mücahidləri olsun və ya hər hansı bir quruh ki, İranda dövlətçilik iddiasındadır, o Azərbaycanın düşmənidir. Məhz buna görə də hər iki şüardan, hər üç şüardan bir bunu səsləməliyik. Şah, Şeyx, Rəcəvi Azərbaycan düşməni. Bunlar Azərbaycanın düşmənidirlər. Və bunları dediyimizdə, xeyvanda yürüdüyümüzdə hər zaman kamera gördünüzsə bozqurd, tutacaqsınız bozqurd, göstərəcəksiniz və Azərbaycan bayrağı ilə. Əgər bayrağınız yoxdursa, göy, yaşıl, göy, qırmızı, yaşıl parça alıb bir-birinə tikin, elə o bayraqdır. Gətirin xeyvana, onunla gəlin xeyvana. Belinizə, cibinizə dolayın, bağlayın, saxlayın, təzahürat başladıqda çıxardın. Bu yoxdursa, parça da ala bilmişsinizlər, pulunuz yoxdur, bilirik, çətindir vəziyyət. O zaman internetdə kağızlardan çıxardıb print eləyə bilərsiniz. Və hər bir vəsilə ilə mümkündürsə, yəni bu rənglərimizlə, bayrağımızla, simgəmizlə, bunların heç birisi olmadısa, bozqurd işarəsi ki, hamıda var, hər yerdə var, yəni buna nə pul xərcləməyiniz, nə də axtarmağınız lazımdır. Hər bir hərəkətdə bu bozqurd rəmzi ilə çıxdığımızda bunu nə şah oğurlaya bilər, şahçılar, səltənətlərə bilər, Pəhləviçilər, nə də Rəcəviçilər oğurlaya bilməzlər. Ona görə hər dəqiqə başı da şüarlarımızı unutmayacaq ki, Şah, Şeyx, Rəcəvi Azərbaycan düşməni. Biz qəhrəman tüyləri farslara baş əymərik. Aş, iş, asayiş təhcə istiqlaldadır. Qalx ayağa, haqqın al, nə şah, nə şeyx istiqlal. Qadın kişi əl-ələ, İrana sal vəlvələ. Bu şüarları yazıb, əlimizdə, cibimizdə saxlamalıyıq. Təzahüratda, o həyəcanda şüarlar yaddan çıxa bilər, meydanı boş buraxmayacaq, şüarsız olmayacaq. Hər daim bollu şüarımız olmalıdır. Bozqurd zindanda qalmaz, türk ölər, əsir olmaz. Türkük, türk qalacaq, biz fars olmayacağıq. Qalx ayağa, Azərbaycan amandır, var dövlətin, mədənlərin talandı. Qalx ayağa, haqqın al, nə şah, nə şeyx, istiqlal. Azadlıq, ədalət, milli hökumət. Bu milli şüarlarımızdan və başqa milli şüarlarımızdan Təbriz, Bakı, Ankara, biz hara, faslar hara. Andola, Səttarxana, orsalarıq Tehrana. Azərbaycan bir olsun, istəməyən kör olsun. Bütün milli şüarlarımızı səsləndirərək, milli simgələrimizlə, milli demək bayrağımızla, Azərbaycan bayrağı ilə, baxın arxamda olan Azərbaycan bayrağı ilə xiyabanalara çıxıb və Azərbaycan düşmənlərinə möhkəm yumruq vuraraq bunları silib, süpürüb Azərbaycandan qovub və Azərbaycan dövlətini qurmağa çalışmalıyıq. Bizim yeganə yolumuz Azərbaycan dövlətini qurmaqdan keçər. Başqa bir, heç bir vədiyə, heç bir yalana, heç bir aldatmacaya inanmayacaq, aldanmayacaq.
biz fəqət və fəqət Azərbaycan dövləti üçün çıxırıq və Azərbaycan xalqının rifahı üçün, təbii ki, Azərbaycan təşkilatlarının dəvətinə icabət eləmək də bu demək dönəmdə hər bir millətçi özünü Azərbaycanlı bilən şəxsin milli borcudur. Şənbə saat 4:30-da görüşmək üzrə.